Arıqlamaq istəyirsiniz, amma çəkiniz getmir, deməli bu səhvləri edirsiniz. Ümumiyyətlə ac qalmaq arıqlamaq anlamına gəlmir. Bədənimiz uzun müddət ac qaldığı zaman stressə düşür və yediyimiz qidaları əritmək əvəzinə depolamağa başlayır. Fikir vermisinizsə, uzun müddət ac qalan insanlar sonradan yeməyə başlayanda sürətli şəkildə kökəlirlər. Bu bədənimizin stressə düşməsi ilə bağlıdır. Bütün günü ac qalıb axşam yemək də çox təhlükəlidir. Çünki gün boyu bədənimiz ac qaldığı üçün qanda şəkərin səviyyəsi aşağı düşür və beynimiz bizdən enerji istəyir. Nəticədə isə biz axşam evə gedib çox yeyirik və kökəlirik. Arıqlamaq istəyirsinizsə, təkcə idmana güvənməyin. Düzdür, idman vacibdir. Amma 1 saat qaçdıqdan sonra bir dilim tort yediyiniz zaman siz 1 saatlıq idmanı məhv eləmiş olursunuz. Bildirim ki, arıqlamağın 80% qidalanmadan, 20% isə idmandan asılıdır. Arıqlamaq istəyirsinizsə, gec yatmayın. Çünki yuxu az olanda iştah artmağa başlayır. Fikir vermisinizsə, yuxusuz qaldığınız günlər insan daha çox yemək yemək istəyir. Özəlliklə insanda karbohidrat istəyi artır. Bu da ki, sizin kökəlməyinizə səbəb olur. Əgər siz arıqlamaq istəyir və bunu edə bilmirsinizsə, bu zaman alfa-xrom tabletləri sizə yardımçı olacaq. Alfa-xrom bildirim ki, dərman deyil, qida əlavəsidir. Tərkibində alfa-lipoik turşusu və xrom maddəsi var. Bu maddələr yağ, karbohidrat mübadiləsini yaxşılaşdırır, aclıq hissini aradan qaldırır və insanın şirniyyata, çörəyə olan meylliliyini də azaldır. Bədənimizdə piy toplanmasının qarşısını alır. Əgər piylər varsa, bu piylərin yandırılmasına və enerjiyə çevrilməsinə səbəb olur. Qüvvətli antioksidant özəlliyi sayəsində isə qocalma prosesinin önünə keçir. Alfa-xrom preparatını bütün apteklərdən əldə edə bilərsiniz.